Bugün kadınları sükan arasında görmek adi hal alıb. Lakin 100 il bundan evvel yəqin ki, bu heç kimin ağlına gelmezdi. Buna bakmayarak, kadınların maşın sürmeyi ve sürücülük kabiliyetine hala da şübheler var. Hatta bununla bağlı çoxlu lətfeler peyd olub. Bəs əslində necədir? Bu sujetimiz sürücü kadınlara həsr olunub. Kadınların maşın sürməsine enizi baxırıq. Bu kişidir. Bunun təkə bırakmağı var, bunun altına girmək var, bunun yağması var, bunun yumağı var, bunun əylməyi var, bunun qalmağı var. Onun için kadınlara məxsus deyil de bunu. Normal baxıram. Çox yaxşı baxıram. Elə də yaxşı baxmıram, çünki çox həyəcanlanırlar, yəni də yaxşıra bilmirlər. Bəli, mən deyərdim ki, yaxşı sürücüyəm. Qayda pozuntularım olmayıb hələ ki. İnşallah da olmaz. Sizcə qadınlar yaxşı maşın sürür? Yox. Olur da yaxşı. Qayda qanunlar riayət edən də var, eləməyən də var, baxır da. Sürən sürür da, indi sürə bilməyən də nə bilim, yəqin ki, ürgənər sürər. Məncə yox. Məncə o səhv fikirdir, hər iki tərəfdə sürə bilər, qadınlar da, kişilər də. Sizə qaydalara kim daha düzgün əməl edir? Kişilər yoxsa qadınlar? Əsas yaxşı kişilər qayda qanunlara riayət edirlər. Hər ikisindən də qaydaya riayət edən olur. Hər ikisi mən elə başa düşürəm. Məncə kişilər daha çox. Qarşı cinsin nümayəndələrinə deyərdim ki, qadınlara hərdən hörmət eləsinlər yolda, amma unutmayaq ki, qaydalar hamı üçün eynidir. Yolda qadın sürücülərdən bəzən ehtiyat edirəm. Yolda qadın sürücülərdən bəli. Mən görürüm, qadını da oraya ehtiyat edirəm, istər istəməz. Hərdən olur, hə? Yəqin ki, olanda ehtiyat edir ki, biraz ehtiyatlı olaq. Qadındır o, qadına hörmət hər bir vaxt lazımdır. Gidə bilmirlər qadınlar. Bəzən səliqəli saxlayırlar parkovkada, bəzən də səliqəsizdən təcavüz. Çox yaxşı. Çox çətin park edir, yəni gördüyümə qədər deyirəm, çox çətin. Maşını istənilən yerə park edə bilirəm. Amma geriyə hərəkət edərkən biraz çətinliyim olur, etiraf edeyim. Əziz qadınlar, sizə sürprizimiz var və zənnimcə bu sizə ən gözəl bayram hədiyyəsi olacaq. Biz kişilərin sizə qarşı fitnə fəsadının üstünü açmışıq. Sən demə, qadınların maşını park edə bilməməsi ilə bağlı bütün recall videolar saxta, qondarma imiş. Biz belə qondarma videolardan birini ələ keçirmişik. Baxaq.
Bayramınız mübarək, əziz qadınlar. Onu bilin ki, biz həmişə sizə inanmışıq. Biz, yəni mən Mehman, operator Emin və bütün işgüzar komandası.